Hə, dostlar, indi keçək ikinci mənzilimizi təqdim eləyək. Bu kvadratı 109 kvadrat metrdir. Bu mənzilimizdə dediyim kimi 143 min manat start qiymətidir. Yəni ki, standart satışda olan qiymətdir, amma bizdən alsaz inşallah qəşəng bir endirimdə olacaq sizin üçün. Bu mənzildə dediyim kimi 130 min manat ödəyib yerdə qalanı şirkətə ödəyə bilərsiniz. Kupçalıdır dediyim kimi. 3 dənə mənzilin də elə üçünü də təqdimatın ardıcıllıqla qoyacağam elə kanallarımıza. Buranın da xolunda görürsünüz yekə belə bir güzgü var. Burada bizdə belə kladovka üçün nəzərdə tutulmuş balaca bir yerdir. Kladovka üçün çox gözəl bir yerdir. Bu bir yataq otağıdır. Görürsünüz yataq üçün nəzərdə tutulub. Divarlarda işıqlanması, yəni belə ətraflı boyda göstərim. Foto boyu da qəşəngdir, gözəldir. Burada da натяжной potolokumuz var. Təmirləri qəşəngdir, kupçalıdır, mərkəzdədir Xırdalanda, prospekt yola da yaxındır, ostanovkaya yaxındır, məktəblərə, Təzə bazara yaxındır. Parkla məsafəsi də ki, nə bilim, bir 10 dəqiqə piyada. Bu otağı da göstərdik. Burada mətbəxdir, mətbəx də isti poldur, isti döşəmədir. Geniş belə mətbəxi var. Mətbəxdə həm balkona çıxışı var, həm də ki, qonaq otağından da balkona çıxışı var. Bu da qonaq otağımızdır. Bu mənzillərimizin üçündə də gördüyünüz kimi hər hansında kamin də var qonaq otaqlarında. Bu da otağa bir yaraşıq verir, dizayn verir. Özdə fərqli-fərqlidir. Gördüyünüz kimi mənzillərin hamısında özünə xüsus bir özəlliklər var. Dediyim kimi gəlirsiniz, baxırsınız, qiymətə baxmayın. Mənzili bəyənsəz qiymətdə qəşəng endirim olacaq. Pulunuz çatmasa da, yəni ki, onu da, bu məsələni də yerində həll eləmək olacaq. Kupçalıdır mənzillərimiz. Kim alsa Allah xeyir versin, Allah hər kəsə ev qismət eləsin. Əlaqə nömrəsi profildədir. Zəng eləyin, gəlin baxın.